Görün vəziyyətə baxın. Bu uşaqlar 3 gündür ac yatırlar, ac. Ac qarına, bunların üzündəki kədərə, bunların gözündəki o sönmüş ümidlərə bir dənə baxın. Adamın Allahı olar, adam Allahlı hərəkət edir. Ucar rayonu Bərquşat kəndindən olan bu ailə ağır durumdadır. Ucar sakini Kərimov Bəxtiyar, Ucar rayon icra hakimiyyətinin bu ailənin maddi durumuna kömək etmədiyini deyir. Ətraflı onların özündən eşidək. Ucar rayonu Bərquşat kəndidir. Gəlmişik bu ailənin halı ilə, əhvalı ilə, vəziyyəti ilə maraqlanmaq. Üzünü tuturam buradan Ucar rayon deputatı yenə də sizə. Ucar rayon icra hakimiyyəti, Sahil Babayev. Baxın, görün vəziyyətə baxın. Bu uşaqlar 3 gündür ac yatırlar, ac. Ac qarına, bunların üzündəki kədərə, bunların gözündəki o sönmüş ümidlərə bir dənə baxın. Adamın Allahı olar, adam Allahlı hərəkət edir. Baxın, görün bu oğlanın, bu oğlan qüsurludur, fiziki qüsurludur. Bu xanım, psixoloji durumu var, xəstədir. Bu evə, bu insanlar pul gətirməlidir. Bu insanlar baxmalıdır bu uşaqlara, baxmırlar bu uşaqlar. Bu uşaqlara, bu iki ailənin üzvü də ikisi də xəstədir. Mən buradan üzümü tuturam, aidiyyəti orqanlara, deputata tuturam üzümü. Gəlirsən, gedirsən, şəhidlərin qəbrinin üstündə çıxış edirsən, danışmağın belə gözəldir, amma hərəkətin yoxdur. Mənsur müəllim, gəlib bu insanlara nümayəndə göndərirsən ki, bu insanlar vaksin olunmaq, bu oğlanın fiziki qüsurlu olduğu halda gətirib qapısını döyüb vaksin elətdirirsən, mən vaksinasiyam protiv adam deyirəm. Vaksin elətdirirsən, amma soruşmursan ki, sən bugünkü gün sənin balaların çörək yiyir yoxsa yox. Ayıbdır, götürüb aparıb bu uşaqlar, həmin babu valideynlər, götürüb gətirib verər icra hakimiyyətinin qabağına qoyarsan, Mənsur müəllim, bu uşaqlar təhvil verir. Aparıb sən də qoyarsan prezident aparatının qabağına. Görək bu uşaqlara kim yer duracaq. Bu uşaqlar gələcəyin əsgərləridir. Maşallah, hamısı savadlı uşaqlardır. Bax, hamısı oxumağın həvəsindədirlər, vətənin həvəsindədirlər, döyüşməyin həvəsindədirlər. Bu uşaqlar niyə belə məhv edirsiniz? Niyə, nədir bunların günahı? Nədir fikriniz, nədir? BMW-yə oturub BMW-də gəzməklə döyürək, Mənsur müəllim. Gəyib Priyezə birinci maşın deyən maxla döyür, məclisin başında birinci oturmaqla döyür. Deputatla bir yerdə birləşib, gəyib orada bəy tərif eləməklə döyürək, hərəkət eləmək lazımdır. Bu insanlara, kömək eləmək lazımdır. Bu uşaqlara dayaq durmaq lazımdır. Bu uşaqları məhv eləmişsiniz, deyirsiniz. Bu uşaqlar 3 gündə ac yatırdı. 3 gündür. Ucar rayonun Bərquşat kəndində, nə Ucar rayonun Bərquşat kəndində bələdiyyəsinin xəbəri yoxdur. Nə sənin xəbərin yoxdur, nə də deputatın. İndi baxın, bu uşaqlara Allah qoysa, mən sizə söz verirəm. Bu uşaqların problemini həll eləməsəz, bu uşaqları götürüb düz prezident aparatının qabağına aparacaq. Ya bu rayonda işləyəsən sən, biz dediyimiz kimi işləyəsən, millətə can yandırasan. Ya da istifa verib işdən çıxıb gedəsən, işləyəsə oğlanlar çoxdur, iş bacaran oğlanlar çoxdur. İşləməyə bacarmısansa, get istifa ver. Sənə də aiddir, Sahil Babayevə aiddir, deputata da aiddir.